Azərbaycan ifaçılıq sənətinin görkəmli nümayəndəsi, xalq artisti Rəşid Behbutov söylədiyimiz kimi bugün xatırlanır və Rəşid Behbutov Azərbaycan musiqisinin dünyada təbliğində misilsiz töhfələr verib desək, tam yerinə düşər. İfaçılıq fəaliyyətində başlayanda cəmi 15 yaşı var idi balaca Rəşidin. Sözün əsl mənasında qeyri-adi, gözəl və zəngin çalarlı səsə malik olan Rəşid Behbutov nəinki Azərbaycana, eləcə də keçmiş Sovet məkanına məxsus ifaçılıq məktəbinin çox görkəmli nümayəndələrindən biridir. O, Arşın Malalan və Bəxtiyar filmlərində baş rollara çəkilib. Fikrət Əmirovun Sevil operasında Balaşın partiyasını ifa edib. Yüksək peşə mədəniyyətinə, böyük vokal və musiqi səhnə ustalığına malik olan Rəşid Behbutov Azərbaycanda opera sənətinin inkişafına da samballı töhfələr verib. Rəşid Behbutov musiqi və estrada sənətinin caz, balet, pantomima kimi müxtəlif janrlarını özündə birləşdirən Azərbaycan Dövlət Mahnı Teatrını təşkil edib və ömrünün sonuna dək onun solisti və bədii rəhbər olub. İfaçılıqda xalq yaradıcılığını, vokal sənətini, estrada janrını sintez edən Rəşid Behbutov təkrar edilməz məlahətli səsi, xarici görünüşü və aktyorluq istedadı ilə dinləyicinin və tamaşaçının qəlbini ovsunlayan ifaçılardan biridir. Yaradıcılığı sərhəd tanımayan Rəşid Behbutovun ifa etdiyi hər mahnı, yaratdığı hər obraz sənət hadisəsinə çevrilib. Sənətkar dəfələrlə dövrünün ən yüksək mükafatlarına layiq görülüb. Çox gözəl və özünün səhnə fəaliyyətindən sonra bir Rəşid Behbutov məktəbi qoyub gedib və ondan sonra gələn nəsillər hər zaman ondan bəhrələnir. Ruhu şad olsun deyirik böyük sənətkarımızın. Qız beli gincədir, cəlləbləri qonçadır qonça. Qız beli gincədir, cəlləbləri qonçadır qonça. Mükəmməl zövlətim, əzizim sən gör.